Bakı-Moskva mədəniyyətlərin dialogu konfransı çərçivəsində Heydər Əliyev mərkəzində onları Bakı və Moskva sevir adlı fotosərgi açılıb. Açılış mərasimində Azərtacın idarə heyətinin sədri Aslan Aslanov və TASS informasiya agentliyinin baş direktoru Sergey Mikhaylov çıxış edərək tədbirin əhəmiyyətindən danışıblar. Daha sonra qonaqlar sərgi ilə tanış olub. Mədəniyyət Nazirliyi, Azərbaycan Dövlət İnformasiya Agentliyi və Rusiyanın TASS informasiya agentliyinin birgə təşkilatı dəstəyi ilə reallaşdırılan fotosərgidə ümummilli lider Rusiya-Azərbaycan münasibətlərini tamamilə yeni məzmunla zənginləşdirmiş Heydər Əliyevin öz səyləri ilə ölkələrimiz arasında əlaqələri, strateji tərəfdaşlıq səviyyəsini yüksəldən və gündən günə möhkəmləndirən prezident İlham Əliyevin və Rusiya prezidenti Vladimir Putinin fotoları var. Bəstəkarlar Qara Qarayev və Fikrət Əmirov, SSR xalq rəssamı Tahir Salahov, SSR xalq artisti Müslüm Maqamayev, Azərbaycanın Rusiyadakı səfiri Polad Bülbüloğlu, görkəmli neftçi Fərman Salmanov da bu fotoların qəhrəmanları. Sevgi Azərbaycan və Rusiya münasibətlərində aparıcı sözdür. Əminəm ki, bu belə olub, olacaq və indi də belədir. Biz bu sevgini Bakıda hiss edirik. Düşünürəm ki, sizlər də bunu bizim ölkədə hiss edirsiniz. Bu sərgi həm Moskvada, həm də Bakıda sevilən insanların yalnız bir qismidir. Azərbaycan-Rusiya arasındakı isti münasibətlər məhz onlarla əlaqələndirilir və onlara əsaslanır. Təəssüf ki, bəziləri artıq həyatda yoxdur. Lakin onların ölkələrimizin dostluq münasibətlərinə verdiyi töhfələr əvəzsizdir və ona görə də sərginin adı indiki zamanda verilib. Onları Bakı və Moskva sevir. Bu dialoq ölkələrimiz üçün vacibdir. Bakı Nobel mükafatının vətənidir. Lakin Rusiya olmasa Nobel qardaşları burada olmazdı. Və bu Rusiya və Azərbaycanın əl-ələ verməklə necə bir güc olduğunun yalnız bir nümunəsidir. Sərgiyə gəlincə burada Müslüm Maqamayevi xatırladım. O çox sadə insan idi. Necə ki, burada fotoları sərgilənən digər insanlar. Mən həyat yoldaşımla Leyla Əliyevanın yaradıcılığını izləyirəm. Onun rəsimləri və şeirlərini sevirik. Əgər prezidentin qızı incəsənətlə məşğul olursa, bu həm respublika, həm də bir millət haqqında yaxşı təsəvvür yaradır.